Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Daha bir seks qalmaqalı, daha bir məmur övladı. Bəli, mən hər zaman çıxışlarımda vurğulayırdım ki, nazirlərin övladları, prezident aparatında çalışanların övladları, icra hakimlərin övladları, məhz polis rəisləri, prokurorlar və məhkəmə gömrük işlərində çalışırlar. Bu günləri sizə prezident aparatında işlər üzrə müdür çalışmış, deməli, Fürüddin Hacıyevin oğlu haqqında danışacağım. Bax, bu şəkildə gördüyünüz şəxs Fürüddin Hacıyevdir. Demək, Fürüddin Hacıyev prezident aparatında çalışdıqda 2-ci dərəcəli vətənə xidmət, 3-cü dərəcəli vətənə xidmət ordeni ilə deməli, tərtif olunubdur. Onun oğlu isə Hacıyev Sənan Fürüddin oğludur. Hacıyev Sənan Fürüddin oğlu atasının hesabına ilk öncə, bax, bu şəkildə görürsünüz, İlk öncə Nərmanov hakimi çalışıbdı, daha sonra isə Bakı şəhər apellyasiya məhkəməsinin hakimi vəzifəsində çalışıb. Daha sonra isə atasına görə məhz Ali Məhkəmənin sədri Ramiz Rzayev onu Ali Məhkəmənin mülki kollegiyasının sədri təyin edibdi. Bu sədr isə baxın hansı oqqalardan çıxır telefonda. Sizə yazışmanı təqdim edirəm. Bax, bu yazışmada görürsünüz, deməli, qız buna, Robert qız buna yazır ki, bəs bizimkilər evdədir, səssiz ol, gəl telefonda sekslə məşğul olaq. Və Ali Məhkəmənin mülki kollegiyasının sədri, deməli, Hacıyev Sənan həmin Robertın sözünə qulaq asaraq telefonda sekslə məşğul olur. Baxın, görün ki, Azərbaycanı kimlər idarə edir. Mənim yaratdığım, deməli, Başı Yalama klubunda, deməli, YAP sədri vardı, icra başçısı vardı, Hacı İbrahim Nehrəmli vardı, Sokar prezidenti Rövnək Abdullayev vardı, Allah şükür Paşazadə vardı, amma hakim yox idi. Axır ki, hakim adama da rast gəldik. Və sizə qısa video təqdim edirəm. Həmin bu videoda özünüz görəcəksiniz ki, həmin bu Hacı Efsanan nə hoqqalardan çıxır. Hacı Efsanan ailəlidir, 3 övladı da var. Ən sonunda isə həmin bu videonun tam versiyasını İnqilab TV Telegram səhifəsindən, İnqilab TV Azərbaycanın Telegram səhifəsindən izləyə bilərsiniz. Maksimum dərəcədə bu videonu bəyənin və paylaşın, bütün Azərbaycan xalqı oyansın. Oyansın ki, Azərbaycanı mən dediyim kimi atasına baxıb övladlarına vəzifə verirlər. Çünki məmurların hər birinin övladı dediyim kimi ya polis rəisidir, ya prokuror, ya hakim, ya da gömrük işçisi. Oyan Azərbaycan xalqı, oyan.